Bugünkü mövzumuz kitabın ilk bölməsindən We are at school again. Biz yenidən məktəbdəyik bölməsi. Getting ready for the task. Mövzu üçün hazırlaşmaq. What is the day today? Bugün ayın neçəsidir? Bu mövzuda, bugünkü mövzumuzda nələr öyrənəcəyi onlara baxır. Deməli, birinci öyrənəcəyimiz bugün ayın neçəsidir? Sualına necə cavab verməli olduğumuzu. What holiday is it today? Bugün hansı bayramdır? How do you celebrate this holiday? Bu bayramı siz necə qeyd edirsiniz? Gəlin bu suallara ətraflı cavab vermək üçün bizə lazım olan açar sözlərə baxaq. Keywords. An academic year. A school year. Academic year. Məktəb ili. Innovation. Improvement. Reform. Yəni yenilik. To integrate. İnteqrasiya etmək. To enlarge, genişləndirmək. Combine, one thing, will, another. So that they became a whole. Bir şeyi başqa bir şeylə əlaqələndirmək və onu bütöv alına gətirmək. A first grade student. A beginner at school. A first former. Birinci sinif şagirdi. To name after. To give a name to somebody or something. Adlandırmaq. To face. Üzləşmək. Be positioned with a face or front toward something or something. Kimləsi üzə gəlmək. Unforgettable. Memorable. Unudulmaz. Yadda qalan. Tapşırıq 1. Listen to the passage and answer the questions using the pictures given below. Mətnə qulaq asın və aşağıda verilmiş şəkillərə əsasən suallara cavab verin. What is going on in this picture and who is this person? Bu şəkildə nə baş verir və bu şəxs kimdir? Why do the children feel happy today? Nə üçün bugün insan uşaqlar belə xoşbəxtdirlər? What holiday are they celebrating? Hansı bayramı qeyd edirlər? What do the school children have in their hands? Uşaqların əlində nə var? Mətnimizi düzgün tələffüzlə oxumağa çalışaq. I think today is an unforgettable day for students. We are at school again. There are many students, parents and teachers in the schoolyard now. Today is the 15th of September. It is a holiday. Azerbaijan people celebrate the Knowledge Day, the first day of the academic year. It's an exciting day. The beginning of the new school year is an important day not only for students, but also for teachers and parents. However, this day is more interesting for the first grade students. Tapşırıq 2. Make up sentences using these words. Students greet each other in the schoolyard on the 15th of September. Aşağıdakı sözlərdən istifadə edərək cümlələr qururuq. Noun, boy, girl, child, children, friend, teacher, student. İstifadə edəcəyimiz fiillər. Verb. Go, meet, greet, say hi, hello. Adverb, zərflə, in the schoolyard, məktəb həyətində, in the park, parkda, at school, məktəbdə. Adverb, zərf, on foot, piyada, by bus, avtobusla, by metro, metro ilə. Tapşırıq 3. Answer the questions and describe your school. Suallara cavab verin və məktəbinizi təsvir edin. Burada verilən suallara cavab verməklə hər kəs öz məktəbini təsvir edə bilər. Where is your school situated? Məktəbin harada yerləşir? What are there in your school? Sənin məktəbində nələr var? What is it surrounded with? Nə ilə əhatə olunub? Bağla, parkla, çayla, meşəylə. What can school give us? Məktəb bizə nə verir? Do you follow school rules? How? Sən məktəb qaydalarına əməl edirsən? Necə? Gəldik bugünün qrammatikasına. Qrammatik qaydamız bugün söz önləridir, yəni prepositions. Bugünkü söz önlərimiz bunlardır. In, içində, dadə, on, üstündə, dadə, at, yanında, dadə. Və in, on, at bugün zaman bildirən sözdən qarşısında necə işlədir, ona baxır. In September, in spring, in the morning, in 2018, in the future, in the past. Əgər ayların qarşısında rəqəm yoxdursa, yəni sadəcə sentyabr, oktyabr, noyabr, may deyiriksə,
Bu zaman in sözünü istifade edilir. Fəsillərin qarşısında in spring, in summer, in autumn, in winter. Günün hissələri arasında gün bölünür. Səhər, günorta, axşam. In the morning, in the afternoon, in the evening. Bir fərq var, gecə, gecə yarısı olduqda və həftə sonu. Həmin an dedik də, amma at sözünün önünə istifadə olun. İllərin qarşısında in 2018, 2018-ci ildə. Gələcək və keçmiş sözlərinə in the future, gələcəkdə, in the past, keçmişdə. 10. Həftənin günlərinin qarşısında on Monday, on Tuesday, on Wednesday, on Thursday, on Friday, on Saturday, on Sunday. 10. Əgər ayların qarşısında rəqəm varsa 15 may, 16 avqust, 15 sentyabr bu formada olduqda 10 işlədir. On the 15th of May. Lakin təkcə may deyəydi, in May deyəydi, mayda. On Sunday evening. Tərkibində day olan sözlərin qarşısında. On Sunday evening, on Novruz holiday, on my birthday, on weekdays. Keçdik at sözünü. At the moment, hal-hazırda. At the weekend, həftə sonu. Saatları bildirərkən at 5 o'clock, at 6 o'clock. At night, gecə. At midnight, gecə yarısı. At lunch time, nahar vaxtı. Gate, we don't use in, on, at. Biz in, on, at sözünlərini bu formada olan birləşmələrlə işlətmirik. This week, bu həftə. Next year, bu gələn il. Last month, keçən ay. Every year, hər il. Tapşırıq 4. Look through the grammar box above and choose the correct preposition. Qrammatika bölməsinə diqqətlə nəzər yetiririk və bu tapşırığı yerinə yetiririk. In or on Monday. In yoxsa on işlədilir Monday sözünün qarşısında. Təbii ki, day sözünün olduğuna görə tərkibində işlədirik on. Tapşırıq 5. Read and discuss, giving comments on the ones you agree, disagree with and say why. Bu fikirləri oxuyursunuz və müzakirə edirsiniz. Hansı ilə razısınız, hansı ilə razı deyilsiniz və nə üçün razısınız və yaxud da nə üçün razı deyilsiniz. Students must wear school uniform. Şagirdlər məktəb forması geyməlidirlər. Razısınızsa izah edirsiniz, razı deyilsinizsə nə üçün razı deyilsiniz, onu izah etməlisiniz. Tapşırıq 6. Complete the sentences. Cümlələr tamamlayırsınız. Our school is named after. Bizim məktəbimiz adlandırılır. Yəni, kimin adlandır? This day is the most interesting for me. Bu gün mənim üçün ən maraqlı gündür. Hansı gün? Nəyə görə? Günlərini belə tanımlaya bilərsiniz. Project work. Write a passage about your first day at school. Layihə işi. Öz məktəbində iş günün haqqında mətn yazmaq. Yəni, öz məktəbiniz iş günü necə keçirdiniz, nələr etdiniz, sinif yoldaşlarınızdan auranız necə idi, bu haqda yazmalısınız. Tapşırıq 8. Read the samples and write school rules using the modal verb must, mustn't. Bildiyimiz kimi must, modal feili, malı, məli kimi tərcümə olunur və məcburiyyət bildirilir. I must go to school. Mən məktəbə getməliyəm. İnkar forması özünün son notla işlədilir. I mustn't go to school. Mən məktəbə getməliyəm. I mustn't do this. Mən bunu etməməliyəm. Və əsasən qanunlarla qaydaları işlədilir. Nəzər yetirək. School rules. Məktəb qaydaları. Be at school before 8 o'clock. 8-dən qabaq, saat 8-dən qabaq məktəbdə ol. Respect your teachers and classmates. Müəllimlərinə və sinif yoldaşlarına hörmət et. Bu nümunələri must-la yazmalıyıq. Məsələn, you must be at school before 8 o'clock. You must respect your teachers and classmates. Hansı ki, inkarlansa ona must-la verir. Məsələn, never miss school. You mustn't miss school. Məktəbi buraxmamalısan. Yəni, dərsləri buraxmamalısan. You mustn't miss school. Dəstəri buraxma.
Read the letters and introduce yourself. Məktubları oxuyursunuz, tərcümə edirsiniz və bu məktubu da qaydası ilə özünüz haqqında məlumat yazırsınız. Gəlin oxuyaq. Hello, dear friends. I'm Fidan. I'm in the 7th grade. We have a big school. My school is named after Mübariz İbrahimov. He is one of the national heroes of Azerbaijan. There are many schools in Azerbaijan named after our national heroes. All students know that our schools and education have integrated into the world education system. We face innovations almost every day and we are open to any of them. So, we learn new things every passing day and gain experience while practicing the innovation. As Prophet Muhammad said, learn from birth to death. Gəlin Tomun məktubuna baxaq. Dear friends, I like everything about my school. It's in a beautiful old castle. The teachers are very kind and my classmates are very friendly. We often have productive projects in our school. We can choose our subjects in our school ourselves. We can do math, English, literature, biology, chemistry, physics, art, design and technology, etc. Here. We all must wear school uniform. I think my school gives me everything. Tapşırıqlarımız bu qədər. Qaydalara diqqətlə diqqət edin və tapşırıqları edərkən son dərəcə diqqətli olun. Uğurlar.